Beləliklə, jurnalist Eynullah Fətullayev, hökumət yanlı jurnalist, Laçındakı nəzarət məntəqəmizə səfər edib və Azərbaycan bayrağının Rus əskərləri tərəfindən indirilib, yerə atıldığı yerdən şəkillər paylaşıb. Və o həmçinin Laçın-Şuşa yolunun qapalı olduğunu və Rusiya əskərlərinin nəzarətində olduğunu yazıb və foto paylaşıb. Və məhz bundan sonra digər hökumət mediası Eynullah Fətullayevı hədəf seçib. Əvvəla bu hadisəyə münasibətiniz Əli bəy və digər tərəfdən Cümhurbaşqanı Erdoğan Azərbaycanlı jurnalistin sualına cavab verərkən xatırladıb ki, Rusiya əskərlərinin Qarabağdan çıxarılması müddət vaxtı 2025-ci ildir. 2025-də Rusiya öz əskərlərini ərazilərimizdən çıxarmalıdır. O buna inanır və anlaşma belə olub, İlham Əliyev də bunu nəzarətdə saxlayır. Əli bəy, sizcə Sayın Erdoğan Rusiyanı yaxşı tanımır, yoxsa İlham Əliyevi? Sevinç xanım, əvvəlcə biz gərək onu xatırlayaq ki, Erdoğan öz siyasi qərarlarını kimin bəyənib bəyənməməyindən asılı olmayaraq. Sevinç xanım, əvvəla jurnalist Eynullah Fətullayevin Laçın buraxılış məntəqəsindən çəkdiyi, paylaşdığı foto haqqında. Əvvəlcə yada salaq ki, Eynullah Fətullayev hakimiyyətə ən azı son 10 ildə çox ciddi şəkildə yaxın fəaliyyət göstərib. Yəni, Azərbaycan iqtidarının imkanı yoxdur ki, onu müxalifətçilikdə, müxalifətə hər zaman dediyi kimi qərəzli olmalı və s. ittiham edəsin. Ona görə də yəqin ki, müxalifətçi kimi ittiham edə bilmirlər, müxtəlif xarici dairələrə bağlayırlar. Bu, onların daxili işi. Düzü, mən Eynullah Fətullayevin bu hərəkətinin motivini bilmirəm. O, ən yaxşı motivlərindən də ola bilər, biraz yaxşı olmayan motivlərindən də ola bilər, amma faktlığında qalır. Bir Azərbaycanlı jurnalist bizim öz ərazimizdən keçərək, özünün yazdığına görə Şuşadan Laçına 7-8 saat ərzində, cəmi yarım saatlıq yoldur, 7-8 saat həmin o kənd yolları ilə, arxa yollarla gedərək şahidlik edir ki, bir, həmin Şuşa Laçın yolunu Ruslar, həmin o İlham Əliyevin dəvət elədiyi Rus silahlı qüvvələri bağlayıb. Yəni, həmin o yolda kimdir? Qaydaları tətbiq eləyən, kimdir meydan sulayan? Rus silahlı qüvvələridir. Azərbaycan silahlı qüvvələri deyil, təəssüf ki. Bax, bunu çıxarır ortalığa Eynullah Fətullayev və hökumət ona görə pərt olub. İkincisi və bundan daha vacibi. Biz hamımız gördük ki, sən demə, 14 yoxsa 15 iyunda Rusiyanın həmin o bölgədəki Laçın yolundakı dırnaqarası sülh məramları həyasızcasına bizim posta hücum eləyib, orada dalğalanan Azərbaycan milli bayrağını qoparıb yerə tulluyub. Bu, çox ciddi bir hadisədir. Və Azərbaycan hakimiyyəti hələ də bunun izahatını verməyib. O bayraq orada niyə müdafiəsiz idi ki? Bəs biz şəkillərdə görürük ki, o bayrağın yanında ciddi bir mühafizə postu var. Siz bilmirsinizmi ki, bura haradır? Ermənistan sərhəddidir. Rusiya dırnaqarası sülh məramlarının meydan suladığı bir ərazidir. Azərbaycan bayrağı nəyə görə orada müdafiəsiz qalmalı idi ki, bir neçə nəfər Rus hərbisi gəlib orada nümayişlərinə bir hörmətsizliklə çıxarıb dirək qarşıq o bayrağı tullasınlar yerə? Nəyə görə bunun qarşısını Azərbaycan hakimiyyəti almayıb? Bu barədə nəyə görə xalqa bugünə qədər izahat verilməyib? Amma ən pisi, sonradan həmin o hökumətə yaxın saytlar bizi aldatmışdılar ki, güya axırda Azərbaycanlı hərbçilər həmin bayrağı həmin dirəyə qaldırıblar. Amma Eynullah Fətullayev Həkəri çayı üzərindəki körpüdən şəkil paylaşdı və oradan göründü çox aydın şəkildə ki, körpünün Azərbaycan tərəfə olan hissəsində Azərbaycan bayrağı qalsa da, körpünün Ermənistan tərəfə olan hissəsində, yəni Laçın-Şuşa yolunun başlanğıcında, bizim sərhəddimizin başlandığı yerdə haradan ki Rusiyanın o dırnaqarası sülh məramları Azərbaycan bayrağını qoparıb tulluyublar, ora Azərbaycan bayrağı bir aya yaxındır ki qaldırılmayıb. Və Azərbaycan hakimiyyəti də sağa-sola hamıya meydan oxuyur.
Fransa prezidenti Macronla hələ də Əl-Cəzair da bas aparır ki, 19-cu əsrdə Əl-Cəzairə el eləmsən, bel eləmsən, Asiyada belə imperiya siyasət aparmısan. Amma bir ay bundan qabaq bayrağımızı evimizin içində Qarabağda qoparıb yerə tullayan hərbçilərə, onların rəislərinə bir kəlmə söz deməyə cəsarət eləmirlər. Bu günə qədər də biz Azərbaycan hakimiyyətinin, İlham Əliyevin şəxsən özünün, Xarici İşlər Nazirinin, Müdafiə Nazirinin bu barədə etirazını görmədik. Rusiya səfirliyinin Xarici İşlər Nazirliyinə çağırıldığını, ona nota verildiyini, ona xəbərdar edildiyini görmədik. Bu mövzunun İlham Əliyev və Putin arasında müzakirə mövzusu olduğunu görmədik. Həmin bayrağın aşırıldığı divara qaldırılmasını görmədik. Əksinə, tam bir sükut xalqdan gizlədilir bu rüsvayçılıq. Çünki Azərbaycan hakimiyyəti bütün zorbalığını sadə insanlara nümayiş etdirir. Bəli, o söylədikdəki yaşlı analara, saatlıda su istəyən 16 yaşlı uşağa, başqa bölgələrimizdə haqq, ədalət, hüquq istəyən hər bir sadə Azərbaycanlıya dəyənəklə çıxır qarşısına. Amma evimizin içində bayrağımızı aşıran Rusiya hərbçilərinin hərəkətlərini görməməzliyə vurur. Bax, bu qədər ayıb bir işə imza atır Azərbaycan hakimiyyəti. Və motivi nə olur olsun, bir daha vurğulayıram, mən bilmirəm. Xəbərim yoxdur motivindən. Amma Elnullah Fətullayev bu gerçəyi ortaya çıxardı. Və ona görə də Azərbaycan hakimiyyətinə yaxın mətbuat orqanları ona qarşı həmin bu kampaniya başlayıblar. Çünki bu faktlar yaman tərs şeydir. Bu fakt Azərbaycan hakimiyyətinin bütün o belə böyük bir o PR kampaniyası vardı, vətən şüvənlik kampaniyası vardı. Az qala vətən millət Sakarya deyibən böyük özlərindən millətçi düzəltmişdilər. Onun hamısı sıfırlandı. Məlum oldu ki, bunlar yalnız belə deyək, imkansız adamların, əli yalın adamların, sadə insanların qabağında belə qəddar ola bilirlər, xüsusi harbi hazırlıqlı qüvvələr göndərirlər belə sadə adamların üstünə. Amma oradakı söhbət özlərindən biraz güclüdən gedir, o zaman vətən də yaddan çıxır, millət də Sakaryada. Hamısı yaddan çıxır və həmin o dırnaqarası millətçilər özlərini həddindən artıq baş-aşağı aparırlar, görməməzliyə vururlar. Bəli, Azərbaycan bayrağının, Azərbaycanın öz torpaqlarında, onun sərhəd buraxılış məntəqəsində qoparılıb yerə atılmasını bu günə qədər də Azərbaycanın rəsmi hakimiyyəti görməməzliyə vurub. Buna qarşı heç bir adekvat addım atmayıb və ona görə də indi hər kəsə saldırırlar. Bu barədə həqiqətləri açıb, hökuməti utandıran hər bir şəxsə qarşı hücum edirlər. Qaldı ki, sualınızın ikinci hissəsində Türkiyə prezidenti Erdoğanın 2025-ci ildə Rusiyanın dırnaqarası sülh məramları Qarabağdan çıxacaq və inanıram ki, Rusiya da belə eləyəcək İlham Əliyev də prosesi nəzarətdə saxlayır fikrinə. Mən şəxsən inanıram ki, Erdoğan bu sözləri deməklə Putinin də İlham Əliyevin də boynuna qoyur ki, ən uzağı 2025-ci ilə Rusiya dırnaqarası sülh məramları çıxmalıdırlar Azərbaycanla. Siz yəqin ki, hamınız bildiniz. Deməli, bir Azərbaycanlı jurnalist Xəyal bəy Vilnüsdə özü yazmışdı ki, Türkiyəli nazirdən, mən təqribən bilirəm hansı nazirdən söhbət gedir, Türkiyəli nazirdən soruşdum ki, 9 noyabrda rusların Qarabağa gələcəyi ilə bağlı sizdə məlumat var idi mi? O sadəcə sizinlə razılaşdırılmışdı mı? Deyir ki, nazir dili ilə mənə dedi ki, bu barədə mən məlumatlı deyiləm, bunu başqaları bilir, məsələn, prezident bilir, amma bədən dili ilə mənə hiss elətdirdi ki, bizim xəbərimiz yox idi. Aydındırmı? Bəli, Türkiyənin başının üzərindən 9 noyabr sazişi imzalanıb ruslarla, həmin o Rusiya dırnaqarası sülh məramları Türkiyənin başının üzərindən gətirilib Qarabağa və Erdoğan o vaxtdan da indiyə qədər Rusiya sülh məramlarının bir an öncə tez Qarabağı tərk eləməsini istəyir bizim kimi. Ona görə də o həm Putinin boynuna qoyur bunu ki, heç olmasa ən gec 2025-ci ildə Rusiya sülh məramları Qarabağı tərk eləməlidir. Həm də elə İlham Əliyevə eşitdirir ki, onun mövqeyi bundan ibarətdir. Yəni, orada birdən Ukraynaya savaşdan 2 gün qabaq müttəfiqlik haqqında saziş imzaladığı Putinlə birlikdə münaqişəni uzatmaq ssenariləri qurarlar. Nə hərb, nə sülh
vəziyyətinin davamlı olması ilə bağlı işbirliyinə gedərlər. İlham Əliyev də eşitdirir ki, onun bir mənalı istəyi ən qısa zamanda Qarabağdan Rusiya ordusunun çıxarılmasıdır və mən bunu belə qiymətləndirirəm.